Gərcaxanının Qacarlar dövləti ilə əlaqəsi haqqında ə, məlumat vermişdi Lisaneviç. Belə şey də var. Amma mən maraqlı bir faktlara rast gəldim. Yenə də deyim ki, dövrün fars qaynaqlarında, fəstili qaynaqlarında, demək Tiflisdə xüsusi hazırlanmış bir camanqız olur xanım, Lakura adlı da xanımın, demək, demək 22 yaşı olur xanımın. Demək xanımə tapşırıq verilir, xüsusi casusudur, Şərqi Rusiyasından Tiflisdə hazırlanıbdı. Demək ermənidir qız demək qıza tapşırılır ki, hökmən qoca xanın belə deyim ki, qlığına girməli, hər onun ruhunu ələ almalısan. Və belə Çox belə də yazılır. Yəni mən ikdəfə digər tərəfdən etmə isə fikir verəndə, digər tərəfdən isə gənc demək 17 yaşında olan Cəfərqulu Xanı ələ almalısan. Baba ilə nəvənin arasında intriqa salmalısan və xanımı məcbur eləməsən Rusiya himayəsinə çıxmasın. Nə vaqdə birdən Xan deməkcə Qazarlar tərəfə keçər. Çünki artıq ə, ə, Gəncə xanlığının qədərcasına məhvindən sonra ləğv olunmasından sonra Cavad xanın məhvindən sonra ə, demək çar qoşunları ehtiyat eləyirdi. Tembolda Sisyanov öldürülmüşdü. Bildiyimiz kimi Sisyanovun qətli də Vacıx yaxınlığında 6-cı ilə təsadüf eləyir. Eyni ildə olan hadisələr idi bunlar. Buna görə də qorxurdu. Yəni çar generaları ki ə, idarə edənlər çar məmuru qarşı. Xan istəndən an, tempo, daha deyim ki, oğlu da orada idi. İstəndən an Qacarlar İran tərəfə keçə bilər. Məs bu gözdağı olsun digər xanlara, belə deyim, dərs vermək üçün xanı bu günə qoydular, özü qəddarcasına ki, yəni siz heç zaman demək bizim təbəliçimizdən çıxa bilməzsiniz. Nəcə cavab xana dərs verildi, başqa xanların gözü açıq olsun. Məsələn biz bunu bu siyasət hər zaman gedir. Biz bunu məsələn 18-20-ci illər soyqırımlarına baxırıq. Ermənilər bütün kəndi məhv eləyir. Bir nəfəri sağ buraxırdı ki, gedib xof yaratsın. Belə bu de, da elə məhv. bir şey idi. Yəni İbrahim Xəlilxanın belə qəddarcasına, Nəyinxanın onun bütün ailəsinin belə qəddarcasına məhv edilməsi o demək idi ki, digər xanlara nümunə olsun. Gündəkinxan, bəs o sənətlərdə varmı o qızın sonrakı taleyi barədə? Öz məqsədinə çatır mı? Bəli, bəli, qız öz məqsədinə çatır. Cəfərqulu ağa ilə İbrahim Xeyxanın arası dəyir, vurulur. Çünki hətta mənbələrdə var ki, Lisaniev ilə bərabər Cəfərqulu ağa da qətildə iştirak eləyibdi. Yəni Cəfərqulu ağaya bəllidir, belə bir şey. Və o bu, bu, bu çatır, sonra qız qaçır, həmin gecə Tiflisə qaçır, qayıdır, amma nail olmuşdur. Həm xanım, deyim ki, belə qulluğun qılığına girə bilmişdi. Onun o dediyimiz kimi desək Taburdakı ki, kimi ruhunu ələ almışdı. Bir versiya da var, mən bir dənə oxudum. Demək ki, digər mənbələrdə, dövrün mənbələrində, yəni İbrahim Xəlil Xan'ın arvadlarından biri, təbii ki, Səlim Xan'ın bacısı, həmincə orada öldüyünlər. Hə. Bu haqqda demək ki, məlumat vermişdi. Hətta Səlim Xan acı bu qız haqqında məlumat vermişdi və yəni xəbərdar idi. Aa, Xanla hə. onun əlaqəsindən xəbərdar idi. Düz bular indi bir tərəflidir. Hər halda Fars dövrünün Fars dilli qaynaqları bu məlumatları verir, amma digər qaynaqlar bunu təsdiq eləmir. Yəni digər Rus dilli qaynaqlarda Bəli. biz bunu tapa bilmirik. Yəni bu da ehtimallardan biridir ki, yəni bu yayılmışdı. Yəni artıq Lisaneviç görəndə ki, üstü açılacaq bunların, bir yandan da o var idi ki, bunların hamısını ona görə Məseləxanın arvadları da bölürdü ki, bu işlər açılmasın. Amma əslində burada o Lakura adlı Erməni qızının Çox rolu var idi.